BRICS Summiti dünya miqyasında güclü iqtisadi və siyasi təsirə malik ölkələrin bir araya gəldiyi əhəmiyyətli tədbirdir. Summitin yekun olaraq qəbul olunan Kazan bəyannaməsi yeni iqtisadi və siyasi müstəvidə əməkdaşlığın möhkəmləndirilməsi yönündə əhəmiyyətli addım oldu. Bəyannamədə üzv ölkələrin inkişaf strategiyalarını birləşdirmək və daha ədalətli qlobal iqtisadi sistem üçün birgə fəaliyyət göstərməyə çağırıldı. Regionlar arası qarşılıqlı əlaqələrin artırılması, ticarət mübadiləsinin genişləndirilməsi və investisiya mühitinin yaxşılaşdırılması əsas prioritetlərdən biri kimi vurğulandı. Bəyannamə eyni zamanda iqlim dəyişikliyi, enerji təhlükəsizliyi və sosial ədalət məsələlərində əməkdaşlığın vacibliyini ön plana çıxardı. Kazan bəyannaməsi BRICS ölkələrinin birgə iradəsini və müasir dünyanın çağırışlarına qarşı mübarizəsini əks etdirən bir manifest kimi də tarixə düşdü. Bu bəyanatda xüsusi vurğu vurulan məsələ dünyanın çox qütblü xarakter daşıması məsələsi oldu. Qeyd olunan digər bir məsələ isə BRICS-ə daxil olan ölkələrin iqtisadi potensialının daha güclü olması göstərildi və qeyd olundu ki, onların, yəni BRICS-ə daxil olan ölkələrin iqtisadi potensialı G7 və G8 formatından daha güclüdür. İqlim dəyişikliyi məsələsinə xüsusi vurğu vuruldu və qeyd olundu ki, bu il Azərbaycanda keçirilən COP29 tədbirində nəhayət ki, iqlim maliyyələşməsi məsələsi öz həllini tapacaq və bu sahədə Azərbaycana uğurlar arzu etdi BRICS-ə daxil olan ölkələr. Bu ilki summit BRICS Plus formatında yeni tərəfdaşların da iştirakı ilə daha da genişləndi. Prezident İlham Əliyev summitdə Azərbaycanın strateji mövqeyini vurğuladı və iqtisadi əməkdaşlığın artırılması üçün yeni imkanlara diqqət çəkdi. Öz coğrafi mövqeyindən istifadə edən və müasir infrastruktur yaradan Azərbaycan, Avrasiyanın mühüm nəqliyyat və logistika mərkəzlərindən birinə çevrilib. Şərq-qərb və şimal-cənub nəqliyyat dəhlizləri bizim ərazimizdən keçir. Bu nəqliyyat yollarının Azərbaycan ərazisində olan bütün segmentləri uğurla fəaliyyət göstərir. Hazırki məqamda ərazimizdən yük axınının kəskin artmasını nəzərə alaraq, biz bu dəhlizlərin ötürücülük imkanlarının artırılmasına əlavə vəsaitlər yatırırıq. Нашу территорию мы инвестируем дополнительные средства в увеличение пропускной способности этих коридоров. BRICS-də Azərbaycan mediasının diqqətinin fokuslandığı məsələ isə summit çərçivəsində Azərbaycan prezidenti İlham Əliyev ilə Ermənistanın baş naziri Nikol Paşinyanın təkbətək görüşü oldu. Bu görüş regiondakı gərginliyin azaldılması və sülh müzakirələri üçün bir platforma rolunu oynadı. Liderlər regional təhlükəsizlik və iqtisadi inkişafla bağlı fikir mübadiləsi apardılar. Mübahisəli məsələlərin diplomatik yollarla həllinin vacibliyini qeyd etdilər. BRICS summitinin sonunda Rusiya prezidenti Vladimir Putin yekun mətbuat konfransı keçirdi. Rusiya prezident administrasiyasının dəvəti ilə Real TV olaraq həmin mətbuat konfransında iştirak etdik. Vladimir Putin mətbuat konfransında BRICS-in qlobal məsələlərdəki rolundan və yeni üzvlərlə genişlənməsindən danışdı. O summitin əhəmiyyətini qeyd edərək iqtisadi müstəqilliyin və tərəfdaşlığın vacibliyini ön plana çəkdi. Putin BRICS ölkələrinin birgə fəaliyyətinin dünya iqtisadiyyatında daha ədalətli bir nizam yaratmağı hədəflədiyini bildirdi. Vladimir Putin Rusiya-Ukrayna müharibəsinə dair sualları da cavablandırdı və bu konfransın regiondakı geosiyasi gərginliklərin müzakirəsi baxımından əhəmiyyətli platform olduğunu qeyd etdi. Bir neçə gün əvvəl Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan'ın köməkçisi New York'dan mənə zəng vuraraq yeni təkliflər olduğunu və danışıqlar üçün müzakirə aparmaq lazım olduğunu bildirdi. Mən razılaşdım. Dedim ki, yaxşı, biz razıyıq. Növbəti gün Kiyev rejiminin rəhbəri dedi ki, bizimlə heç bir danışıq aparmaq istəmir. Biz də türk dostlarımıza dedik ki, sizə səyləriniz üçün təşəkkür edirik. Amma əvvəlcə Ukrayna tərəfi ilə danışın. Onlar bunu istəyir yoxsa yox. İndi də Ukrayna parlamentində sülh planı yox, hansısa qələbə planı barədə danışırlar. Yaxşı, buyursunlar. Очередной план, ну план победы. Ну, хорошо.
Summit yalnız iqtisadi əməkdaşlığı üçün deyil, həm də regional sülh və sabitlik üçün mühüm addım oldu. Prezident İlham Əliyev ölkəsinin BRICS çərçivəsində aktiv rolunu davam etdirəcəyini ifadə edərək, Azərbaycanın beynəlxalq arenada etibarlı tərəfdaş olduğunu bir daha təsdiqlədi. Bu cür yüksək səviyyəli görüşlər beynəlxalq münasibətlərin inkişafında yeni üfüqlər açır və dünyaya sülh, ədalət və tərəqqi mesajını çatdırır.